Salam, hər vaxtınız xeyir olsun. Dəyərli tamaşaçılarımızı da gözəl Astara şəhərinin Astara şəhər park bulvar kompleksindən burada keçirilən təhsil festivalından salamlayırıq. Təhsil festivalı ölkəmizdə ilk dəfə olaraq keçirilir. Məhz Astarada keçirilir və burada göründüyü kimi böyük qələbəliyi yaşanır. 5000-ə qədər izləyicilər var. O izləyiciləri bura gətirən təhsil işçilərinin, elm sahəsində çalışanların, ümumiyyətlə 100-ədək iştirakçının öz məhsullarını, öz işlərini təqdim edirlər və tamaşaçılar da məmnunluqla onları izləyirlər və bu festivalın keçirilməsinin əhəmiyyəti çox böyükdür. Festivalda Təhsil Naziri Emin Əmrullayev, çoxlu sayda millət vəkilləri, qonaqlar, xarici qonaqlar da iştirak edirlər. Yəni bu festival gün orta saatlarına qədər davam edəcək. Yəni təqdim olunan məhsullar insanlara, iştirakçılara öz məhsullarını daha çox kütləyə tanıtmaq və hansısa məşğul olduqları sahənin təbliği və digər insanlarda da bu sahəyə maraq yaratmaq məqsədi daşıyır. Yəni belə əslində yəni rəngarəng görüntülər var. Operatorumuz da onları sizə təqdim eləyir. Bu iştirakçılarda çox xoş təəssüratlarla yadda qalır. Bizdən bu qədər, hələlik. Buyurun, söz sizdə.